Bakı Sağlamlıq Mərkəzindən dəvətli tibb üzrə fəlsəfə doktoru, ümumi cərrah Aynur Hüseynzadə proktoloji xəstəliklərin lazerlə müasir müalicə üsulları haqqında danışacaq. Bütün bunlar haqqında sağlam yaşamaqda. Bəli, bu arada onu mütləq xatırladacağım. Həkim qonağımıza zəng edib studiyamızda sual yönləndirmək istəyirsinizsə, 404-1130 telefon nömrəsinə zəng etməyi unutmayın. Əlbəttə, sizin suallarınızı tam olaraq diagnostik bir cavab verilməz. Bu mümkün də deyil. Çünki efir məkanında sadəcə doğru istiqamət verilə bilər və əlbəttə düzgün bir şərhə ehtiyac varsa biz bunu eşidə bilərik. O ki, qaldı vacib bir diagnoz qoyulmalıdır burada, konkret olaraq xəstəliyin adı nədir, mənim şikayətlərim əsasən və nə etmək lazımdır sualına cavabı ancaq siz həkimin özünə müraciət edərək ala bilərsiniz. Bunun üçün isə məsələ studiyamızda əyləşən qonağımızı dinləyək və mən bir daha söyləyəcəm, anonsdan da dinlədiniz. Bakı Sağlamlıq Mərkəzindən dəvətli ümumi cərrah, tibb üzrə fəlsəfə doktoru Aynur xanım Hüseynzadə. Xoş gəlmişsiniz Aynur xanım. Salam, təşəkkür edirəm, xoş gördük. Çox sağ olun dəvətiniz üçün, təşəkkür edirəm. Önümdə də səməni var, bayramınız mübarək. Bu həftələr hamısı, belə deyək, çərşənbələr də ard-arda gəldi və artıq biz Novruz bayramına doğru gedirik. İnşallah təravət sağlamlıq anlamını verir. Hər kəsə bir can sağlığı arzu edək və bizim deyəcəklərimizdən də ümid edirəm ki, insanlar çox faydalanacaqlar. Biz bugün dedik ki, proktoloji xəstəliklər, onların lazerlə müalicəsi dedik, amma anonsdan o şəkildə səsləndi. Gəlin öncə bu xəstəlikləri bir sadalayaq. Hansı xəstəliklərdən söhbət gedir, necə yaranır, kimlərdə rast gəlinir, özünü necə göstərir, sonra əlbəttə müalicəsindən danışacaq. Təbii ki, bəli, bir qədər səbəblərdən danışaq və xəstəliklərin özündən danışaq. Bildiyiniz kimi, proktoloji xəstəliklər arasında ən çox rast gəlinən xəstəlik, deyərdim ki, ümumiyyətçi, dünya üzrə babasil xəstəliyidir. Bundan əlavə, pararektal, fistula, anal çat kimi xəstəliklər də geniş yayılmışdır. Büzdümün dermoid kisti. Amma daha çox və çox, belə deyək, daha geniş gördüyümüz patologiya babasil problemidir. İstər qadınlarda, istər kişilərdə buna rast gəlinir. Qadınlarda nəyə görə daha çox rast gəlinir? Çünki burada hamiləlik və doğuş faktoru olduğuna görə bir xanımda bu meyillik varsa bu xəstəliyə, bu da daha çox birləşdirici toxumanın zəifliyi nəticəsində meyillik əmələ gəlir. Yəni, genetik olaraq belə deyək ki, bu xəstəlik daha çox genetik faktor daşıyır. Və hətta biz bu belə xanımların çoxsunda, bir çoxsunda belə deyək, paralel olaraq başqa bir xəstəliklər də görürük ki, məsəl üçün CD saxlamazlığı və yaxud sallanmalar uşaqlığın və yaxud ikisəsinin düz bağırsağın sallanmaları, aşağı ətrafların varikoz genişlənməsi bu kimi patologiyalara da rast gəlinir bu xanımlarda. Bəs nəyə görə bu belə baş verir? Çünki dediyim kimi, genetik olaraq bu toxumalarda andan gəlmə bir meyillik, toxumada bir zəiflik olur ki, sonradan da hamiləlik vaxtı, doğuş vaxtı bu problemlər biraz da irəliləyir və artıq nəinki doğuşdan sonra hamiləlikdə belə artıq xanımlar onu hiss edir. Amma demək olmaz ki, mütləq hamiləlik olmalıdır ki, bu problemlər üzə çıxsın. Bəzən biz artıq son zamanlar deyərdim ki, daha da gənc yaşlarda bu problemlərə də rast gəlinir. Hətta 20 yaşlarda, 20 yaşlarından da belə deyək, daha tez belə pasiyentlərimiz də olub. Və bu zaman nə baş verir? Məsələn, əgər dediyim kimi daha çox geniş yayılmış babasil problemidir, bir çox insanın problemidir. Sadəcə olaraq müəyyən bir kompleks var, utancaqlıq var, bu barədə danışmırlar və yaxud ola bilər ki, qorxu hissiyyəti var ki, gedərəm həkimə, nə olar, necə olar, müalicəsi varmı, yoxmu? Və ona görə də istərdim bir qədər babasil haqqında geniş danışam. Bu nədir ümumiyyətçi babasil? Həmin o dediyimiz, məsəl üçün, ayaqda necə varikoz genişlənmiş damarlar olursa, eyni qaydada da bu da varikoz genişlənmiş damarlardır. Sadəcə olaraq, həmin nahiyyədə anal kanalın, belə deyək ki, çelik işasının altında yerləşən bir damarlardır. Müəyyən bir səbəblərdən genişlənmə baş verir. Genişlənmə də dediyim kimi, hamiləlikdən doğuşdan sonra, amma ən başlıca səbəb qəbizlik problemidir təbii ki. Qəbizlik problemi də təəssüf ki, bizim əhali arasında çox geniş yayılmış bir patologiyadır.
çox görürük belə bir problemi. Bu da belə deyək, həm hardasa qidalanma ilə əlaqədar, həm hardasa anatomik olaraq bəzən olur ki, bağırsaqlarda normaldan artıq biraz belə deyək, əlavə ilgəklər ola bilir və yaxud da uzanma ola bilir. Və bu zaman qəbizlik fonunda həmin nahiyədə yaranan qan durğunluğu damarların genişlənməsinə, venoz durğunluq, bəli, bu damarların genişlənməsinə və nəticə olaraq pasientlər bunu babasil kimi görür. Babasil kimi, belə deyək, bunun 4 dərəcəsi var bildiyimiz kimi, amma birinci dərəcəni ola bilər ki, hiss eləməsin pasient, amma artıq ikinci dərəcədə və 3-4 təbii ki, daha da çox irəliləyir və pasiyent bunu hiss edir özündə. Məsələn, düyünlər ikinci dərəcə dediyim kimi hiss olunur, defikasiya haqqında çıxa bilir və üçüncü dərəcədə, məsəl üçün, düyünlər çıxır geri əllə belə köməkli vasitə qayıdırsa, dördüncü dərəcədə artıq düyünlər tamamilə xaricdə yerləşir. Məsələn, bəzən pasientlər müraciət edir, deyir, doktor, məndə belə bir düyünlər var, hiss edirəm, amma ağrım yoxdur, belə biraz da təəccüblü səslənir, yəni səsləndirir, amma əslində yəni bu normaldır. Babasildə ağrı olmur ümumiyyətcə heç. Əgər ağrı varsa, deməli orada ya başqa bir problem var, analçat var və yaxud da ağırlaşması var babasilin. Bəli, məsələn, sual verilir ki, babasil qorxulu xəstəliyi ola bilərmi? Çünki bir çox insan onunla yaşayır, amma nə müalicə etmir, nə belə deyək, heç müayinə belə etmir. Amma əslində ola bilər, bəli, suala cavab kimi deyə bilər ki, ola bilər. Nəyə görə? Çünki ən birincisi bu damarlardır və təbii ki, artıq bu damarlar zədələnən zaman, bu da daha çox qəbizlik vaxtında olur, zədələnən zaman təbii ki, qan axıma baş verir və pasientlər bunu nəcisdə alqan kimi görür. Bundan əlavə düyünlərin tromblaşması və boğulması da baş verə bilər. Və əgər bu hallar varsa, mütləq şəkildə ağrı sindromu olacaq. Belə, yəni ki, babasil bəzən bilirsiniz, pasientlər müraciət edir. Dediyim kimi, illər boyu, məsəl üçün, heç narahat etmir, deyir ki, daha doğrusu narahat etmir, düyünlər də qalıb orada, amma bəzən ara sıra qan axmam olur falan. Yoxlayanda görürsən ki, artıq hemoqlobin düşüb. Çünki nəyə görə? Bu, həmin o qan bədəndən gedən təmiz arterial qandır. Ona görə də mütləq şəkildə qan azlığına səbəb olur, gec və ya tez bu mütləq baş verir. Və ona görə də təbii ki, əgər problem varsa, hətta ikinci dərəcəli babasildən başlayaraq bu problem varsa, bu problem mütləq şəkildə çözülməlidir. Çünki vaxtı gələndə artıq elə bir vəziyyətə gəlib bəzən gətirib çıxarırlar ki, dediyim kimi, qan axmanı saxlamaq mümkün deyil. Yalnız, məsəl üçün, əməliyyat yolundan bu, belə deyək ki, mümkün olur. Belə, yəni ki... Sadə tərzdə söyləsək... Daha çox vizual olaraq göz önündə gördüyümüz varikoz damar xəstəliyi ayaqlarda gördüyümüz venalar daha çox da şişman xanımlarda olur. Bir çox risk faktorları var buna. Bunun bağırsaq daxilində öncə başlayan, söylədiyiniz kimi, bir formasıdır deyək. Damar genişlənməsi, venoz durğunluq fonunda yaranan bir patologiyadan söhbət getdi. Amma işin maraqlı tərəfi ondadır ki, bir tərəfdən söylədiyiniz kimi bir komplekslər var. Yəni, həkimə müraciət etməyim, utanıram, çəkinəm. Oysa, mən bunu birbaşa buradan söyləyə bilərim. Daha əvvəllər cərrah dedikdə insanın ağlına, mən daha əvvəllər deyəndə 90-cı illərdən də əvvəllərdən bəhs edirəm, enli kürəkli bir mənim həmcinsim gəlirdi, bir kişi cinsinə. Təbii ki, bir xanımın, nəcib bir xanım onun qarşısına çıxıb, məndə babasil var deməsi müəyyən qədər də olsa psixoloji bir faktoru, bir bariyeri ortaya qoya bilərdi. Amma bir xanım cərrah bunu danışır, dəyərli tamaşaçılar. Odur ki, burada kompleksin artıq üzərindən bir xətti çəkdik. Bir xanım cərraha, xanımla kimlərdən söhbət gedir? Əlbəttə ki, kişilər gəlib, kişi həkim, cinsinlər olan həkimə deyəcək. Əslində, burada cins məsələsi etmək doğru deyil. Amma hər halda kompleksdən yola çıxaraq bunu səsləndirirəm. Amma kompleksi yaradan bizim əziz xanımlardırsa, o xanımlar elə xanım həkimə müraciət edəcəklər. O yüzden kompleksi qoyduq kənara. Nədən? Çünki altda yatan şikayətlərə baxın. Çox ciddi bir şikayətlərdir. Bax, siz söylədiniz, Aynur xanım, mən təkrar edəcəm. Qanaxma. Bir insanda defekasiya haqqında qanaxmanın olması,
ağrılar, mən bildiyim qədərli çox ciddi ağrılardan söhbət gedir burada. Çox bəli, dediyim kimi, əgər ağrılaşma varsa və yaxud anal çatda paralel olaraq varsa, çox orada elə bir ağrılar olur ki, yəni patientlər bunu heç bir ağrı kəsici, hətta bəzən təsir etmir, kömək etmir. Artıq o vəziyyətə gəlib çıxanda artıq məcburi həkimə müraciət olunur. Amma istənilən xəstəlik təbii ki, ilkin dərəcələrdə, daha tez mərhələlərdə daha asan, daha belə deyək ki, effektiv müalicə olunur, nəinki gecikmiş hallarda. Düzdür, yəni fərqi yoxdur. Lap ağırlaşmış formalarla da məşğul oluruq, effektiv olur və s. Amma ki, təbii ki, pasientin özü üçün daha komfortlu olar ki, ilkin dərəcələrdə müraciət olunur. Bax, o mərhələlərdən danışaq, çünki orada bir məqamı vurğuladınız. Bayıra çıxma, xarici babasilin artıq formalaşması. Bu nə zaman baş verir? Və bu özünü necə, təbii ki, vizual olaraq bu aydın məsələdir, başdan gələn başmaqçı olar deyək burada, amma bunun müalicəvi nöqtəyi nəzərin əhəmiyyəti nədən ibarətdir, daxili və xarici babasilin? Belə deyək, dediyim kimi, ikinci dərəcənin artıq pasientlər onu hiss eləyir, defikasiya vaxtı ikinci dərəcədə çıxır, onu onlar hiss edirlər, sadəcə olaraq öz başına geri qayıdır, üçüncü dərəcədə öz başına geri qayıtmır, əl vasitəsilə köməkliyə etmək lazım. 400 dərəcə artıq tamamilə xaricdə yerləşir. Yəni, insan heç cürə çalışsa da görürük, biz elə halları da görürük, artıq çox pis vəziyyətdir. Yəni ki, həqiqətən insan üçün çox böyük diskomfortdur ki, bağırsağın demək olar bir hissəsi xaricdə yerləşir. Və dediyim kimi, ola bilər ki, məsəl üçün tam şəkildə xaricdə yerləşsin, amma hələ ki, qanaxma verməsin. Təbii ki, vaxtı gəlincə mütləq şəkildə o qanaxma verir. Nəyə görə baş verir? Çünki o düyünlər qanla doludur və istər-istəməz zədələnəndə artıq təbii ki, selikli qişa nazikdir və qanaxma baş verir. Sadəcə olaraq, bilirsiniz, müalicəvi nöqtəyi nəzərdən bizə müraciət edəndə və belə bir müraciətini, doktor, bunu müalicə etmək olarmı dərmanla falanla? Birinci, ilk növbədə təbii ki, müayinə aparılır. Müayinədə ilk növbədə dərəcəni, yəni anal nahiyyənin baxışı zamanı istər orada olan xəstəliyin babasil ola bilər, anal çat ola bilər, parikital fistul ola bilər və yaxud ola bilər ki, məsəl üçün, müəyyən bir kandiloma falan belə bir problemlər də ola bilər. Bunu artıq biz görürük və bu zaman pasientdən, yəni onun şikayətlərindən asıldı. Bəzən pasientlər deyir ki, doktor, bizə bir şam, maz, belə bir nəsə bir məlhəm və s. yazın, biz belə deyək də, başqa bir müalicə növünə hələ ki, hazır deyilik. Sadəcə olaraq burada bu çox vacib məqamdır, ona görə bildirmək istəyirəm. Bu nahiyyədə istifadə olunan müalicə, yəni babasil əməliyyatından danışırıqsa, yalnız simptomatik müalicə biz deyirik, yəni ki, simptomların aradan qaldırılmasını səbəb olur. Xəstəliyin özünün aradan qaldırılmasına səbəb olmur. Nəyə görə? Çünki biz dedik ki, burada bir toxumada zəiflik var, damarın divarında bir boşluq var, artıq o bir torba şəkildə genişlənib. Yəni, hansı şam, hansı həb və yaxud hansı məlhəm ona səbəb ola bilər ki, biz bu toxuma zəifliyini aradan qaldıra bilək. Eyni ilə nə ayaqdakı tutam ki, səthi venaların varikoz genişlənməsində, eləcə də orada o tam şəkildə problemin aradan qaldırılmasına heç bir dərman vasitəsi səbəb ola bilməz. Dediyim kimi, simptomatik olaraq, bəli, qanaxma varsa qanaxmanı müvəqqəti dayandıra bilər, ağrı varsa ağrını azalda bilər və yaxud qaşınma və yaxud başqa bir problemlər varsa, müvəqqəti olaraq bu problemlər aradan qaldırıla bilər. Amma problem özü olaraq təbii ki, yerində qalır və getdikcə dərəcəsi çoxalır, böyüyür və növbəti dərəcəyə keçir. O zaman gəlin bunun cərrahi müalicəsindən danışaq ki, insanlar da bu şəkildə nə özlərini yola verməsinlər ki, nəticə itibarilə ağırlaşmalarla üz-üzə qalmasınlar, həm də zaman itkisində yol açmayaq. Cərrahi müalicəsi dedikdə hansı üsullardan söhbət gedir? Deməli, burada bildirmək istəyirdim ki, bir klasik üsullar var və müasir üsullar var. Ümumiyyətlə bilirsiniz ki, dünyada hal-hazırda mini-invaziv cərrahiyə böyük üstünlük verilir. Yəni, harada ki, daha az travma var, daha az, tutalım ki, toxumalarda travma, qanaxma və s. kəsik, bunlara daha çox üstünlük verilir. Eləcə də eyni sözü proktologiya haqqında deyə bilərik.
Klasik usullar var ki, bu belə deyək də, mexanizm təbii ki fərqlidir. Klasik usulda əsas mexanizm odur ki, kəsirsən toxumanı və tikirsən. Təbii ki, tikiş mütləq olmalıdır. Bura həm müasirli qaşır üsulunda aid etmək olar və yaxud klasik Milligan, Morgan və yaxud onun modifikasiyaları, belə deyək, əgər elmi dildə danışsaq. Amma nəticə olaraq düyün kəsilir, seli qışayla və ətraf dəri ilə bir yerdə kəsilir və xaric edilir. Bura çox ciddi şəkildə qan təchizatı çox güclü olduğuna görə mütləq şəkildə tikişlər qoyulur kəsildikdən sonra, olmasa qanaxma verə bilər. Və var müasir üsul, hansından ki biz danışırıq və hansından ki artıq bir neçə ildir məşğul oluruq, lazer cərrahiyyəsi, mini-invaziv üsul. Burada bunun əsas prinsipi, bu üsulun əsas prinsipi odur ki, kəsik aparılmır. Yəni kəsik yoxdur, toxuma xaric edilmir. Amma düyün özü yandırılır. Bəs bu necə baş verir? Bəzən hətta müəyyən qədər bəzi pasientlər ona izah eləmək üçün müəyyən şəkillər, videolar falan göstəririk. Bu ümumiyyətcə lazer gördüyümüz bəzən lazerə belə deyək də düzgün ifadə olunmur. Lazer qırmızı işıqdır. Yəni biz harda qırmızı işıq görürsə ona əsl lazer deyirik. Başqa obri üsulların heç birisində biz təbii ki lazer deyə bilmərik. Lazer xüsus belə bir sim şəklindədir, həmin onun fiber deyirik biz ucluğu və çox nazikdir, nazik bir formadadır. O, həmin düyünlərin yerləşdiyi yerdir. Biz əvvəlcədən dedik ki, onlar seyirli qışağın altında yerləşir. Yəni, üzərində bir seyirli qışa olur, bir pərdə olur və onlar onun altında yerləşir. Əgər açıq əməliyyatda biz onu hamısını bir yerdə, seyirli qışayla bir yerdə götürürüksə, burada heç bir şey kəsmirik, heç bir toxumanı kəsmirik. Həmin o sim, nazik bir sim daxil olur anus ətrafı nahiyyədən bilavasitə düyünün yerləşdiyi yerə və onu yandırır. Yəni, burada şualanma deyil. Bəzi insanlar hətta ondan qorxu şualanma. Məndə, məsəl üçün, bəzi elə bir pasientlərim də olub ki, doktor süd vəzilərimdə müəyyən problem olub, mənə şualanma olmaz. Elə bir şey yoxdur. Yəni, bu şualanma deyil. Bu bilavasitə yüksək temperaturdur ki, hansı ki o damarı yandırır. Yandırır və bir dəfəli olaraq aradan qaldırılır. Və sonradan nə baş verir? O baş verir ki, həmin o nahiyyədə düyün, yəni o damar əvəzində xüsusi bir toxuma formalaşır, fibroz toxuma deyirik biz. Və o nahiyyədə bir daha yenidən babasil, yəni damar yoxdursa babasil də əmələ gəlməyəcək. Eyni zamanda qansız bir üsuldur bu. Bəli, qansız bir üsuldur. Ən böyük üstünlüyü, bu üsulun ən böyük üstünlüyü onun obri üsullarla yəni, müqayisədə ağrısız olmalıdır. Nəyə görə? Çünki biz burada toxuma kəsilmir. Əgər toxuma kəsilmirsə, tikilmirsə, tikiş qoyulmursa, təbii ki, bu üsulda tikiş yoxdur. Yəni, yalnız yandırılır. Üzərində isə həmin o mukoza, seli qışa dediyimiz o qalır. Və ona görə də kəsik yoxdursa, tikiş yoxdursa, ağrı sindromu da minimaldır. Müəyyən diskomfort hiss eləyə bilər pasient, o da uzağı bir neçə gün ərzində defikasiya zamanı. Amma normalda əməliyyatın üstünlükləri, bir çox üstünlüyü var açıq əməliyyatla müqayisədə. Birinci üstünlüyü odur ki, demək olar ki, ambulator şəraitdə aparılan bir əməliyyatdır. Yəni ki, pasient buradan əməliyyat olursa, axşam biz bir çoxsu evə gedir. Yəni evə gedir və normal həyata qayıdır. Birisi ki, insanlarda onu demək istəyirəm ki, bu proktoloji müraciət onu, belə deyək, ən çox verilən sualları demək istəyirəm. Məsəl üçün deyirlər ki, doktor, bəs eşitmişik ki, bu babasil əməliyyatından sonra həftələrlə yataq rejimi lazımdır, çox dəhşətli bir ağrılar olur, bir ay, iki ay, bəzən daha da çox baş verir. Bu yanlışdır, yəni lazera, daha doğrusu yanlışdır, yəni ki, lazera aidiyyəti yoxdur. Çünki lazer üsulunda dediyimiz kimi kəsik və tikiş olmadığına görə ağrı sindromu yoxdur və yaxud minimaldır, diskomfort şəklində ola bilər. İkinci sual belə deyək çox və pasiyent dərhal aktiv, bir çoxları hətta normal işinə də, yəni nə iş fərqi yoxdur, hansı işlə məşğul olursa olsun, iş rejiminə də qayıda bilir. Sonra ikinci, belə deyək, daha tez-tez verilən bir suallardan biri, doktor, yenidən əmələ gələrmi bu, gələ bilərmi? Bu suala da cavabımız xeyir. Nəyə görə? Çünki biz bunu, belə deyək, xüsusi bir metodika ilə edirik ki, həmin düyünlər bir daha yenidən əmələ gəlməsin. Olan düyünlər yatır, fibroz toxumayla əvəz olunur, hətta xırda damarlar olur ki, onlar da yandırılır və gələcəkdə onlardan da babasil düyün əmələ gəlmə şansını biz aradan qaldırırıq.
Yəni ki, bu əməliyyatın bir çox və təbii ki, ağrı sindromunu onu da qeyd etdim. Yəni, ağrı sindromunun müddəti olmaması... və əməliyyatın sonraki dönəmdə nələr baş verir pasiyentin həyatında, adaptasiya periodu, hansı müddət çəkir, bundan danışacaq. Sujetimiz var, gəlin izləyək. Bəli, müraciət etmək üçün Bakı Sağlamlıq Mərkəzində müraciət etmək lazımdır. Əlaqə nömrələri budur. Aşağıda görürsünüz. Eləcə də Facebook və Instagram ünvanı da qeyd olunmuşdur. Bu arada biz lazer üsulu ilə bu adlandırdığınız lazer cərrahiyyəsindən söhbət gedir. Ən müasir müalicə üsulu deyək. Qansız və əlbəttə digər klassik üsullardan fərqi nədir, üstünlükləri nədir? Bu haqda Aynur xanım ətraflı məlumat verdi və əməliyyat baş verdi. Söylədiyiniz şəkildə tamamlandı. Sonra pasiyent evə yazılır. Neçə gün sonra yazılacaq. Evə getdikdən sonra postop dönəmdə deyək ki, pasiyentin adaptasiya periodu çox önəmlidir. Birincisi demək istəyirəm ki, əməliyyat özünün müddəti də çox qısadır. 10-15 dəqiqə ərzində davam edir və buna görə də anesteziya növü də çox yüngül bir anesteziya növü seçilir. Dediyim kimi, həmin əməliyyat gününün axşamı 1-2 saat sonra pasiyent normal şəkildə evə yazıla bilər. Əməliyyatdan sonra heç bir yataq rejimi, heç bir belə deyək də, normal həyat rejiminə qayıdır. Sadəcə olaraq 1-2 həftə ərzində pəhriz saxlanılmalıdır mütləq şəkildə və müəyyən dərmanlar qəbul edir ki, bu da belə deyək, sağalma prosesini tezləşdirir və problemləri belə deyək ki, problemlərin olmasını aradan qaldırır. Ona görə də əslində bu çox belə deyək, müasir üsuldur və doğrudan da gözəl bir üsuldur və demək istəyərdim, cərrahın da üzünü ağ edə biləcək bir üsuldur. Çünki təbii ki, pasiyent əgər yaxşıdırsa, özünü komfortlu hiss edirsə, tez sağalırsa və təbii ki, artıq həkim xoş sözlər eşidirsə bu pasiyentdən, bu özü böyük bir, deyərdim ki, dəyər, çox dəyərlidir. Və əsas olur ki, vaxtında müraciət etsin. Bəli, mütləq şəkildə. Təşəkkür edirəm sizə, doktor. Oldu, minnətdaram. Bu D vitamini olaraq təqdim olunur. Çox sağ ol, mən D3 vitamini hər kəsə, bütün qonaqlarımıza ərmağan olunur. Minnətdaram sizə, çox dəyərli tövsiyələrinizə görə və dəvətimizi qəbul edib iştirak etdiyinizə görə. Proqramımızın ikinci yarısına az sonra başlayacaq.